Tamaşaçılarım, dəyərli seyircilərim, hər kəsi salamlayıram. Sabahlarımız xeyrə uğur açılsın inşallah. Yenə də gözəl əhval ruhiyyə ilə, gözəl abu hava ilə, ən baxımlı, ən reytingli səhər proqramında mən Əminə Xatın Tərlan qızı hər kəsə sabahınız xeyirli, uğurlu olsun söyləməyə gəldim. Əziz tamaşaçılarım, əziz seyircilərim, bu günləri də hər zamanki kimi, hər sabahki kimi sizlərə pozitiv bir ovqat bəxş eləməyə gəldim. Hər şey gözəl olacaq bugün də, çünki artıq mən bir neçə gündür ki anons eləyirdim bugün qonaqlarım kim olacaq. Çox
sevdiyim insanlardır. İnanın, hər üç qonağımı çox sevirəm. Sözün əsl mənasında çox sevirəm və mənə doğma olan insanlardır. Və onları görmək mənim üçün xoşdur. Və yeri gəlmişkən, onu da nəzərinizə çatdırım ki, elə bugünkü qonaqlarım özəl buraxılışımızda mənim özümü şəxsən istəyimlə gəliblər. Çox sağ olsunlar, hər birinə dərin təşəkkürlərimi bildirəm və bu günlər insanı sevdiyi insanlar onun əhatəsində olanda, yanında olanda, qonaq olanda onunla həmsöhbət olmaq doğrudan da çox gözəl olur. İnanın mənə və səmimiyyətimə inanın. Əziz tamaşaçılarım, mən təbii ki, bu günləri çox gözəl mövzumuz var. Bütün bu günləri Bakı kəndləri bizi izləyəcəklər, mən bilirəm. Hər yer bizi izləyəcək, bütün belə yerlərimiz izləyəcək, çünki biz bu günləri kəndlərimizdən danışacağıq. Bilirsiniz ki, Bakımızın gözəl kəndləri var, o kəndlərdən danışacağıq və hər kəsən vurub öz kəndləri haqqında, öz kəndlərdən o gözəl adətən nəsə haqqında bizlərə məlumat verə bilər. Mən səhər-səhər təşəkkürlərimi bildirim bizim dəyərli xanımımıza, Sumqayıt şəhəri 4-cü mikrorayonunda yerləşən, studiyada yerləşən Vəfa xanıma. Öpürəm səni Vəfa burdan, çox sağ ol, əllərin var olsun əzizim, yorulmayasan, çünki hər sabah çox əziyyət çəkirsən və təbii ki, mən də əziyyətə qiymət verən bir insanam və sənin əziyyətini dəyərləndirirəm. Xanımlarımıza da üst tutub söylüyürəm ki, çox sağ ol ki, və xanımlarımıza da söylüyürəm ki, gedin mütləq şəkildə mənim dəyərli vizajistimi yana sizi də sər-sər gözəlliyinizə gözəlliyə qatsın. Saadından, məkanından, yerindən asılı olmayaraq hər xanımı tam olaraq etibar edib göndərirəm ki, çünki gözəl istədiyiniz məkana sizi ürəyiniz istəyən, belə deyim də, hər cür bəziyəcək, dizəyəcək və istədiyiniz məkana göndərəcək. Çox təşəkkürlərimi bildirəm, öpürəm, bütün kollektivə salamlarımı göndərəm, gözəl xanımlar çalışır və ələ xüsus da mənim vizajistim Vəfa xanıma dərin təşəkkürlər. Və sponsorlarımız var, sponsorlarımıza təşəkkürlərimi bildirirəm, Savalan Mebel evinə, Belna Estetik Mərkəzə və daha sonra bizim ev Mebel şəhərinə və təbii ki, bizim daha çox yenicə bizə qoşulan, artıq bir neçə gündür ki bizimlə bərabər olan Mirvari City dərin təşəkkürlərimi bildirəm. Hər dörd sponsoruma çox təşəkkürlər və verişimizin irəliyən dəqiqələrində çox geniş şəkildə sizə məlumat verəcəm əməzlərim. Kim bilir neçədir tarixin, yaşın? Öz adım Bəzəydi, özünə bilgə. Bir kitab danışar, dinsə hər daşın. Nə məna sığınıb sözünə, bilgə. Məclislər söz açır zəfəranından. Zeytunun yağındır, axır canından. Baxanda göz doymur badam yağından. Qərənfil gül olub, nazına bilgə. Torpağın qızıldı, qumun kəhraba. Sorağın dolanıb yüz el, yüz oba. Şəninə söz qoşar, sığmaz kitaba. Qibləsən oğluna, qızına, bilgə. Təşəkkürlərimi bildirirəm, həqiqətən də əziz tamaşaçılarımız. Bilgiyə Azərbaycan Respublikasının Sabunçu rayonunda 1937-ci ildən şəhər tipli qəsəbədir. Bakının şimal şərqində, Abşeron rayon yarımadasının şimalında, Xəzər dənizinin sahilində, Nardaran və Maşdağa qəsəbələrinin qonşuluğunda yerləşir. Əhalisinin sayı 11 minə yaxın, tarixi abidələrlə zəngin Bilgiyədə vaxtı ilə xalçaçılıq, ipəkçilik, toxuculuq inkişaf etmişdi. Bilgiyə kəndinin indiki sakinləri isə hazırda əsasən əkinçilik və gülçülüklə məşğuldular. Qeyd eləyək ki, hələ 18-ci əsrin əvvəllərində Bilgiyə adlı Türk xaqanı olub. Bilgiyə İltərisin oğlu idi və hakimiyyətdə qardaşı Gültiginin sayəsində gəlmişdi. Gültigin ordusu sərkərdəsi kimi döyüşlərdə fəal iştirak eləyib və son gününə qədər qardaşının dayağı və mühafizəçisi olub. Bilgiyə xaqanlığı idarə etməyə başlayanda xalq maddi və mənəvi ehtiyac içərisində idi. Ancaq bir neçə il Bilgiyə xaqanı və qardaşı Gültiginin şücaəti sayəsində bu problemlər aradan qaldırıldı. Və onu da nəzərinizə çatdıraq ki, 13-14-cü əsrlərdə Bilgiyətdə hətta Şirvanşahların hərbi postu da var imiş. Eramızdan əvvəl 3-cü minilliyə aid qaya təsvirləri, 12-14-cü əsrlərə aid qala və məscid, 17-ci əsrdən qalan kərmansara, Orta əsrə aid Pir Həftəxar adlı qədim türbə Bilgəhin tarixi haqqında çox şeylər deyir bizlərə. 13-14-cü əsrlərdə liman kimi şöhrət qazanması, Abşerondakı Bilgəh limanının Xəzərin beynəlxalq dəniz ticarəti yollarında özünə xüsusi yer tutması və bu səfalı quşə haqqında dolğun təəssürat yaradır. Bəli, mən sizlərə əziz tamaşaçılarımız Bilgiyə haqqında qısaca məlumat verdim. Təbii ki, bu çox qısa bir məlumat idi hələ. Bu günləri qonaqlarımız gələcəklər və elə Bilgiyənin tarixi haqqında məlumat verəcəklər. Gözəl musiqilər eşidəcək bu günləri. Çox gözəl bir insan qonağımızdır mənim əzizlərim. Çox sevdiyimiz. Mən istəyirəm artıq qonaqlarımın təqdimatına keçim, gəlsinlər. Bir daha söylürəm ki, bir neçə gündə anons eləyirdim ki, gözəl xanım gələcək, qadın hüquqları
Hər zaman bizim hüquqlarımızı, qadınlarımızın hüquqlarını müdafiə eləyən qadın hüquqları müdafiəçisi gözəl xanımımız, çox sevirəm həmin xanımı, Qəmər xanım Əliyarova gələcək. Xoş gəlmisiniz Qəmər xanım, çox gözəlsiniz. Sən çox gözəlsən canım. Teşəkkür edirəm. Xoş gəlmisiniz. Buyurun, əyləşin zəhmət olmasa, ürəyiniz harada istəyirsə əyləşə bilərsiniz. Və digər qonağımızı dəvət eləyək Qəmər xanım. Gəlsin, hamılıqla bərabər onu qarşılayaq. Çox sevirəm həmin insanı, belə hər gün görüşürük onunla. Araşdırmaçı jurnalist, çox peşəkar. Eyni zamanda bu sabah verilişinin, yəni mənim verilişimin prodüseri olan, hər zaman sevə-sevə çalışdığımız, işlədiyimiz və çox dəyərli, çox qələmi güclü olan bir insandır. Sözün doğrusunu yazan insandır. Düzgünlər nə varsa hər zaman onu qələmə alan bir insandır. Alim Nəboğlu gəlsin. Süfrələrin bəzəyi Ramalim, hoş gelmişsin, sefa getirmişsin verilişimə. Teşekkür ederim. Çok yaraşıqlısın maşallah bugün. Teşekkür ederim çünkü sen verilişindeyim. Çok güzel ehval ruhiyle gelmişim. Ve açılışa ben kulağı astım. Çok mühteşem. Sana təhsil veren Medeniyet ve İncisənət Universitetinin rehberliğine başta Fərəx xanıma teşekkür ederim. Ve eyni zamanda benim çok sevdiğim Əli Qismət Lalayev'e teşekkürümü bildirirəm ki, seni kimi güzel bir xanım yetiştirib və Dünya TV-nin rəhbərliyinə minnətdaram ki, 11 ildir bu kanalda çalışırsan və mən zövq alıram ki, 4 ayda mən səninlə çalışıram və sənin biliyinə, savadına heyranam. Sən bugün elə bir açılış elədin bilgiyənin tarixindən bağlı, məni heyrətləndirdin, təşəkkür edirəm. Ona görə də gözə pozitiv notlarla gəlmişəm. Təşəkkür edirəm, minnətdaram mən sənə. Mən istəyirəm ki, gözəl bir müğəllimizi dəvət edək, sözün əsr mənasında sənətkardır. Bilirəm ki, hər kəs həmin insanı sevir və elə bu son bir ayda tez-tez verilişimdə oldu. Onu da tez-tez dəvət eləməyimizin səbəbi ondan ibarətdir ki, tamaşaçılar sevirlər, istəyirlər, xalqın sənətkarıdır. Sözün həqiqi mənasını xalqın sənətkarıdır. Qəmər xanım, bilirəm ki, hər kəs onu sevir. Və çox istəyirəm ki, elə ifası ilə bərabər gəlsin. Hamımızın sevimlisi, hər zaman şəxsiyyətinə, özünə hörmət elədiyim bir insan Qədir Qızıl Səs gəlsin. Çox xahiş edirəm. Duruşuna vurulmuşam, yerişine vurulmuşam. Benim güzel dilberim, bakışına vurulmuşam, duruşuna vurulmuşam, yerişine vurulmuşam. Benim güzel dilberim, bir güneştir üzün seni. Dudakların baldır seni, niye dilin laldır seni? Benim güzel dilberim, bir güneştir yüzün seni. Dudakların baldır seni, niye dilin laldır seni? Benim güzel dilberim, benim güzel dilberim. Güzeller güzel isen, ince beli meleğim sen, yüreğim mehabbetim sen, benim güzel dilberim. Sen güzeller güzel isen, ince beli meleğim sen, yüreğim mehabbetim sen, benim güzel dilberim. Bir güneştir yüzün senin.
olsun. Teşekkürüm Qadirman. Buyurun zəhmət olmasa əyləşin. Xoş gəlmisiniz, səfa gətirmisiniz. Çox sağ olun. Yenidən görməyə sizi çox şadam. Biz ki, çox sevirəm sizi. Çox sağ olun. Ali müəllimə təşəkkürümüzü bildirirəm mən bir daha. Doğrudan da dostumuzdur. Neçənci dəfədir bir ay ərzində bu? Bəli. Bilirsiniz Qadirman, biz müəllimi tamaşaçı kimi istəyir? Onu şahid. Mən onu bilmək istəyirəm. Bu dostluq öz yerində. Şəxsi münasibət deyil. Şəxsi münasibət deyil. Yalnız tamaşaçıların istəyirəm. Tamaşaçı kimi istəyirsə biz onu şahid. Ona görə mən tamaşaçılarımıza öz təşəkkürümü bildirirəm. Çox sağ olsunlar. Və Əminə xanımın şəxsi istəyi nəzərə alınır. Əminə xanıma da təşəkkürümü bildirirəm ki, çox sağ olun. Bizi bugünkü verişə də yenə dəvət edirəm. Xoşdur. Və təbii ki, bütün bunlar bizim rəhbərliyin icazəsinlə olan işlər. Rəhbərliyə də təşəkkürümüzü bildiririk. Bizi kimi sənətkarlara dəyər verir. Bizi seyr edən bütün tamaşaçılarımıza öz təşəkkürümü bildirirəm. Əminə xanım, sizə Təşəkkür edirəm. Çox sağ olun. Əziz qonaqlar, bu günləri gözəl bir mövzu ətrafında danışırıq, kəndlərimizdən danışırıq. Bizə doğru olan Bakımızın kəndlərindən danışacaq. Elə mən açılışda bilgə haqqında məlumat verdim. Düşünürəm ki, bizim dəyərli araşdırmaçı jurnalistimiz daha geniş və ətraflı şəkildə bizə məlumat verəcək. Əlim bəy, zəhmət olmasa, amma mən xahiş edirəm, ilk olaraq sponsorumuz haqqında məlumat verim. Çarxımızı izləyək, əlaqə telefonlarımızı xatırladım, daha sonra söhbətlərimizi davam elətdirək. Əziz tamaşaçılarımız, inanın səmimiyyətmə, Qəmər xanım gələrkən söylədi ki, Əlim bəy, yəni bu yeni divanımızı, yumuşaq dəstimizi bu günləri ilk dəfədir ki, Qəmər xanım gördü, söylədi ki, bu hansı məkandandır? Söylədim, Savalan Mebli evindəndir. Mənə söylədi ki, inşallah ki, bir səfəri var, səfərdən sağ salamat, inşallah. Bəli, gəlindən sonra böyük məmuliyyətlə bir dəsti mən götürəcəyəm, özə ki, çox bəyəndim yəni, çox bəyəndim. Sabah Moskvaya gedir, Roza xanım kimi, yenə bugün çıxır. Bugün çıxır. Bizdə sadəcə olaraq bu sabah deyilədir ki, qonaq çağıran kimi ayağımız düşəridə, ya Moskvaya gedirlər, ya xaricə gedirlər. Həqiqətən, təşəkkür, çox rahatdır. Çox belə arxası da çox gözəldir, valla, valla. Təşəkkürlərimizi bildirib biz Savalan Mebliyevindən. Sumqayıt şəhəri 17-ci mikrorayon Məhəmməd Əsədov küçəsində yerləşir. Bütün Savalan ailəsində dərin təşəkkürlərimi bildirəm. Xanımlar da gözəldir. Bir yerdəki kollektiv gözəldir. Elə onun məhsulları da həqiqətən gözəl olacaqdır. Sözsüz. Çox gözəl xanımlar çalışır, fəaliyyət göstərilir. Elə hal-hazırda ekranlarda da görürsünüz. Mən martanın 25-i özüm getdim və gözəl xanımlarımızı, gözəl alıcılarımızı gördüm. Hansı ki, bir dəfə alıb, razı qalıblar və növbəti dəfə də yenidən müraciət ediblər. Siz də, hörmətli tamaşaçılarımız, evinizdə rahat, yumşaq, mətbəx, gənc, qonaq mebləri istəyirsinizsə, fərqi yoxdur. Zövqünüzdən asılı olaraq klasik, avantqard, modern üslubda ən son dəbli mebllər sizlər üçün təklif olunur. Yolunuzu sadəcə və sadəcə Savalan Mebl evindən salmağınız kifayətdir ki, o gözəl mebl dəstlərini endirimli şərtlərlə, kreditlə, amma faizsiz kreditlə əldə eləyəsiniz. Və nəzərinizə çatdırım ki, sadəcə və sadəcə Azərbaycan vətəndaşı olmağınız yetərlidir ki, sizə bax bu gözəl dəstləri bir tək şəxsiyyət vəsiqəsi ilə versinlər və əl-əxsus hər ay 25-i məxsus olaraq Savalan günü elan olunur ki, həmin gündə orada nələr baş verir, onu sadəcə özünüz gedib görməyiniz kifayətdir. Dərin təşəkkürlərimi bildirəm Savalan Mebliyevinə, çarxımızı izləyək, ardınca isə davam eləyək. Dəyərli tamaşaçılarımız, hər səhər sizə ağız dolusu danışdığım Savalan Mebliyevindəyik. Bax, bu gözəl mərkəzdə özümüz gəldik ki, bir canlı olaraq yeni mebl dəstlərini də sizlərə təqdim eləyək, özünüz görəsiniz. İstəyirəm, elə xanımla tanış olaq. Teybə xanım. Nə cəlb elədi Savalan Mebliyevində ki, məhz Savalan Mebliyevini seçdiniz? Savalan Mebliyevindəki yüksək keyfiyyət, münasib qiymətlər və zöv. Savalan Mebliyevinə biz ikinci dəfə müraciət edirik. Ona görə ki, buradakı keyfiyyətli mebel bizim çox xoşumuza gəldi və biz saray yataq dəstini, Versace qonaq dəstini və gördüyünüz bu yumuşaq mebel dəstini biz almışıq. Hamımıza təşəkkür edirəm, başda mənim olmaqla və bütün Sumqayıt cəmaatını bura müraciət eləməyə çağırıram. İnanıram ki, siz də mənim kimi çox razı qalacaqsınız. Təşəkkür edirik Teyba xanım, qızınız da Allah xoşbəxt eləsin. Əziz xanımlarımız, siz də təbii ki, Teyba xanım kimi bax bu gözəl mebl dəstlərindən əldə eləmək istəyirsinizsə, Savalan Mebl evindən yolunuzu salın.
ne vaxtdır özümle yalqız qalmışam. Bir həsrətimin ətrinə qayıb şirin arzulardan çətir qurmuşam. Qürbətdə nəyin var çətirinə qayıb şirin arzulardan çətir qurmuşam. Gürbətdə nəyin var çətirinə qayıt şeyrimin səfrinə qayıt ömrüm günüm yanıma qayıt ikimizin xətrinə qayıt sevgimizin xətrinə qayıt şeyrimin səfrinə qayıt ömrüm günüm yanıma qayıt ikimizin xətrinə qayıt sevgimizin xətrinə varlı sədaqətim var, tükənməz sevgim var, məhəbbətim var. O qəmli qüssəli nəğmələrini qarışdır şeyrimin sətrinə qayıt. O qəmli qüssəli nəğmələrini qarışdır şeyrimin sətrinə qayıt şeyrimin sətrinə qayıt ömrüm günüm yanıma qayıt ikimizin xətrinə qayıt sevgimizin xətrinə qayıt şeyrimin sətrinə qayıt ömrüm günüm yanıma qayıt ikimizin xətrinə qayıt sevgimizin xətrinə qayıt şeyrimin sətrinə qayıt qayıt şeyrimin sətrinə qayıt ömrüm günüm yanıma qayıt ikimizin xətrinə qayıt sevgimizin xətrinə qayıt. Thank you.
edirəm, əmin olaram ki, o qədər ürəklə qayət söyləyirsiniz ki, gedənlər qayıdır. Valla, hər bu ifadan sonra gedənlərin heç olmasa müəyyən qismi qayıdır. Valla, sənətkar budur Qəmər xanım. Uşaq da sevir, böyük də sevir, gənc də sevir, orta nəsil də sevir, qadın da, bəy də, valla. Mümkün deyil, kimsə sevməsin. Sağ ol, təşəkkür edirəm. Ama mənim mütəsəm dəvət alınır. Bəli. Müğəndə var, gəlir efiri yatırdır. Açığı, illərin sənətkarıdır. Baxılmır. Bəzən mənə sual verirlər ki, məlim, bizi iki dəfə dəvət edirsən, nə sonra dəvət eləmirsən? Daha mən deyə bilmirəm ki, əzdim, sənə tamaşaçı baxmır. Denə, niyə demirsən, denə, alim? Deyəndə acı olursan, onsuz acıyam. Sadəcə olaraq, sənətkar həmişə repertuarını zənginləşdirməlidir. Məsələn, o dəfə Qədir müəllim deyir, hər dəfə gələndə mənə deyirsən ki, qayıd oxu gəlmədim, bilmədim. Mənim axı başqa mahnılarım da var. Sadəcə olaraq tamaşaçı nəyi istəyirsə bizdən, biz məcburuq onu tamaşaçı. Doymur, valla tamaşaçılar doymur. Doymur o mahnılardan. Doymur. Düzdür, alim müəllim düzdür. Mən burada gələndə də keçən dəfə də gəldim. Çünki mahnılarımız çoxdur da. Bəli, hər kəs bir zəngindir maşallah. Proqram çox təhsildən artıq. Gəlirəm. Gün altı üstü olur. Alim müəllim deyir ki, görürəm ki, bütün mənim proqramı altı verməli. Deyir, məni öldürərlər bu mahnı, bu mahnı. Bayın, içəri girən kimi dedi ki, qayıt olmalıdır, bilmədim olmalıdır, gəlmədin olmalıdır, məni öldürərlər, Zeynəbim olmalıdır. Ona görə, o gün mən başqa mahnılar oxuyacaqım. Haradasan son məktub, rəfsanlarını da söylərəm. Hamısı qalır. Sağ olun. Mən istəyirəm bir məlumat oxuyum, mənim tamaşaçılarımın sizlər üçün. Odlar yurdu Azərbaycanın səfalı güşələrindən biri də Bilgəhdir. Bilgəhdə qədim dövrdə məscidlər olub. Tarixin yaddaş kitabəsinə yazılan bu məscidlərin bir neçəsi indi də fəaliyyət göstərir. Ötən illərin yaddaş kitabəsini varaqlayanda Axund Hacı Rüstəm Əli Əlizadə, Axund Məmməd Novruzəli oğlu, Molla Mirsahib Rəsulov, Molla Xaliq Bağırov, Molla Hənifə Cabbari, Molla Sadıq Nəsrullah oğlu, Müctəhid Şeyx Bağır ağa, Molla Paşa, Hacı Məmməd Hüseyin oğlu kimi hələ sovetlər dövründə axunluq və mollalıq edən din xadimlərimizin məhz bilgəhli olduqları müəyyən olunub. Bilgəh din ocağıdır, bilgəh dinə inanan, bütün varlığı ilə ona tapınanların məkanıdır. Həc, Kərbəla, Məkkə ziyarətinə gedən zəvvarların içərisində bilgəhlilər xüsusi yer tutur və ildən ilə onların sayı çoxalır. Bunun özü olduqca sevindirici və ürək açan haldır. Son 10 ildə bilgəh xeyli dəyişib, abadlaşıb, bu yurda maraq olduqca artıb. Bağlar və istirahət mərkəzləri çoxalıb. Bunun özü, zəfəranı ilə dünyaya səs salan bilgəhin tərəqqisi, şişəylənməsi, qüdrətlənməsi, səfalı güşələrimizin içərisində öz layiqli yerini tutması deməkdir. Bax, bu kəlmələr, bu sözlər Qafqaz Müsəlmanları Dini İdarəsinin sədri Şeyxülislam Hacı Allahşükür Paşazadənin sözləridir ki, mən sizlər üçün oxudum. Düşünürəm ki, sizlərin də fikirləri var və söyləyin zəhmət olmasa. Deyirəm, deməli, Əminə xanım, bilgəhin tarixi haqqında Azərbaycanımızın dəyərli ziyalısı, şöhrətli ziyalısı, hər zaman dövlətimizə, dövlətçiliyimizə şərəflə xidmət eləmiş Hacı Qalib Salahzadənin bilgə kitabından fikirləri idi. Yəqin ki, operatorlarımız bu kitabı yaxından göstərəcəklər və Əminə xanım bizim dəyərli şeyximizin bilgə haqqında fikirlərini oxudu. Bilgə həqiqətən tarixən qədim bir qəsəbədir, bir kənddir. Hələ bilgəh və çox böyük şöhrətli ziyalılarımız yetişdirib. Akademik Əbdülkərim Əlizadə, Dövlət Mükafatlı Lauriat Əməkdar Elm Xadimidir. Bundan başqa, Akademik Mirzağa Nəzirov, bəstəkar Elmira xanım Nəzərova, dünya şöhrətli bəstəkarımız Topik Quliyev, rejissorumuz Eldar Quliyev, şair Zeynal Cabbazadə, Maksud İbrahim Bəyov, dünyaya səs salan Nefçi Gülbala Əliyev, Hacı Zeynal Abidin Tağıyevin anası orada dünyaya göz açıb. Filolog elmləri doktoru Profesor Akşin Babayev, xalq artisti Ağaverdi Paşayev. Təkcə 1941-45-ci illərdə, Əminə xanım, bilgəhdən Böyük Vətən Müharibəsi illərində 145 insan dünyasını dəyişib. Yəni, təkcə bir kətdən 145 insan. Bu, onların vətənpərvərliyindən xəbər verir və 8 represiya qurbanı olub. Tarixi araşdırmalar üzərində biz araşdırma aparanda Hacı Qalib Salahzadənin bu yazdığı kitab, hətta indi hal-hazırda mən artıq 8 ildir ki, onun elmi iş kimi işləyirəm. Bu yaxın vaxtlarda inşallah mənim müdafiəm olacaq bu məxs, bu bilgəhin tarixi arxeoloji qazıntılarla bağlı, ziyalılarla bağlı. Ona görə də bu mövzu mənə daha yaxın, daha aktual oldu və 1375-76-cı illərdə oradakı olan o qəbir daşlarına, yazılarlara baxanda biz gördük ki, 1375-1376-cı illərdə orada insan yaşayıb.
Bəzən bir kəndlərimizi biz dərindən tanımırıq. Bəli. Oradan çıxan insanları biz dərindən tanımırıq. Bu sahədə çox sağ olsun rəhbərlik bizim Bakı kəndlərinin tanınması yollarında belə bir maarifləndirici proqramın tamaşaçılara ayda 2 dəfə çatdırılması üçün razılıq verdi. Mən də başda əməkdar jurnalist kanalımızın prezidenti Ramiz Məmmə, onun peşəkar komandasına təşəkkürümü bildirirəm ki, bax bu yolda bizə böyük dəstək oldular. Müxtəlif illər ərzində, məsələn, orada Nurbala qəbristanlığı var ki, 1375-ci ildə artıq var idi. Görün, nə qədər dərin və hətta SSRİ dövründə, SSRİ üzrə yeganə zəfəran zavodu məhz Azərbaycanda Bilgə kəndində olub. Bütün SSR-ini keçmiş ittifaqı Zəfəranla Bilgə kəndi. Bunun özü böyük nəticədir. Çox zəhmətkeş insanları var. Yəni onlar öz zəhmətləri ilə böyüyən. Təhsil son illərdə Bilgə kəndində 300 ali təhsilli ziyalı var. Bir kənddə 300 ali təhsilli ziyalı yaşayan. Çox gözəl. Dünyasını dəyişənləri demirəm. Və mənim də təbii ki, öz bağım Bilgəkdə olduğuna görə 2004-cü ildə Bilgəklə mənim sıx bağlılığım var. Bilgəhi mən çox sevirəm, oradakı o zəhmətkeş insan. Çünki oradakı insanlar riyakar insanlar deyil. Oradakı insanlar saf insanlardır və öz halal zəhmətlərindən ucalıblar. İndi orada bizim başqa bir dəyərli alimlərimizin də fikirləri var. Mən indi istərdim ki... Çox xahiş edirəm, amma sponsorumuz haqqında məlumat verim. Və daha sonra isə davam edəcək söhbətlərimiz. Mən sizlərə, əziz tamaşaçılarımız, paytaxtımızda yerləşən Bilinay Estetik Mərkəz haqqında məlumat vermək istəyirəm. Hörmətli xanımlarımız, gedə bilərsiniz, üst tuta bilərsiniz. Təbii ki, gözəlləşmək istəyirsinizsə, Qəmər xanım sizə müraciət edə bilərsiniz. Elə Bakı şəhərində yerləşir. Həkim kosmetoloq Sadat xanım Həsənova dərin təşəkkürlərimizi bildirir. Elə tanınmış simalarımızdan da hal-hazırda ekranda görürsünüz. Gediblər, üst tutublar və çox da razı qalırlar. Elə efirimizdə də qonaq olmuşdular. Özləri bizə şəxsən müraciət elədilər, razılıqlarını bildirdilər. Gedə bilərsiniz, botoksların, dolğuların, yəni hər şey gözəl şəkildə tam olaraq, yəni ürəyiniz istədiyiniz şəkildə həyata keçirilir orada. Əziz xanımlarımız, bütün ürəyinizdən keçən kosmetoloji prosedurlar var. Elə ekranda da görürsünüz, üst tuta bilərsiniz və ünvanı da sizlər üçün xatırlatdıq. Çox xahiş edirəm, çarxımız gəlsin, çarxımızı izləyək və ardınca davam edək. Əgər gözəlləşmək istəyirsinizsə, Belina Estetik Mərkəzinə Saadat Həsənovaya müraciət edin. İndi də gəlmişəm botoksa. Cavanlaşmanı saxlamaq üçün Bilinay Estetik Mərkəzinə müraciət etsinlər. Bugün Sevdə xanıma cavanlaşma prosedurlarından biri olan Business Lady və yaxud da Smooth cavanlaşma proseduruna etdi. Əməliyyatsız, kəsiksiz, qansız, anesteziyasız iz dağıtma effektini almaq olur. Sevinç gətirdin mənə Gittin bu nə gedişdir Ax sevincimi yapardın Gittin bu nə gedişdir Ax ürəyimi qopardın Gittin bu nə gedişdir Ax sevincimi yapardın Gittin bu nə gedişdir Ax ürəyimi qopardın Səni gedən o yollara Baxaram, baxaram, baxaram Həsrətinə yanaram, yanaram, yanaram Sən gedən o yollara baxaram, baxaram, baxaram
Kör gelbimde bu zaman ne duygular uyattın. Kör gelbimde bu zaman ne duygular uyattın. Gelişine hemen kurban, gidişine yamandır. Gittin bu ne gidiştir ah sevincimi yapardın. Gittin bu ne gidiştir ah yüreğimi kopardın. Gittin bu ne gidiştir ah sevincimi yapardın. Gittin bu ne gidiştir ah yüreğimi kopardın. Gittin bu ne gidiştir ah sevincimi yapardın. Gittin bu ne gidiştir ah yüreğimi kopardın. Olsun. Teşekkür ederim Qadir Məli. Sağ olun, sağ olun. Allah səsinizə qüvvət versin. Teşekkür ederim. Her zaman sizleri görək. Xoşdur bizim için, valla. Əziz tamaşaçılarımız, mən bir daha çox gözəl, dahi bir insanın fikirlərini sizlər üçün oxumaq istəyirəm. Milli Aviasiya Akademiyasının rektoru, akademik Arif Paşayevin fikirlərini oxumaq istəyirəm sizlər üçün. Çox xahişlərim, diqqətlə dinləyəsiniz. Bakı kəndlərinin ətrafında yerləşən bağlar hər bir Bakılı üçün doğma, əziz bir məkandır. Bakı bağları nə qədər zəngin, rəngarəng torpaqlar, ərazilərdə. Bir tərəfi dənizə, o birisi şəhərə söykənən qədim kəndlər Bakının sirdaşları olub. Sanki Bakının mühafizəçi üçün salınıblar. Onu sıx əhatə eləyir, onu qoruyurlar. Bir kənd o birisinə bənzəmir, biri bir-birindən fərqlənir. Həm təbiətin verdiyi nemətlərə görə, həm insanların xasiyyətlərinə görə, xarakterlərinə görə. Azərbaycan adlı məmləkətin səfalı güşələri çoxdur. Bu yazıda isə mənim üçün doğma olan təbiətindən, havasından, dənizindən, insanların xeyirxahlığından zövq aldığım Bilgəhdən söz açmaq istəyirəm. Buna səbəb var. Mənim uşaqlıq illərim Bilgəh bağlarında 1941-46-cı illərdə keçib. Ən çətin ağır illərdə. O günlər mənim gözlərimin qarşısından dumanlı bir mənzərə kimi keçir. Olub keçənlər, uşaqlığım tez-tez yadıma düşür. Kəblə Məlik bağı, Kəblə Məmməd Həsən bağı. O vaxt bağların adı sahiblərinin adları ilə məlum idi. Bilgəh cəmatı çox zəhmətkeş, mehriban, qonaqpərvər insanlar idi. Orada heç bir vaxt qalmaqal olmazdı. Kənardan gələn insanlar özlərini çox rahat hiss edirdilər. Bugün də belədir. Belə ki, gözəl ənənə indi də davam eləyir. İllər keçdi, yaşa dolduq. Həyatın yeni bir mərhələsində yenə də Bilgəhə qayıdıb burada məskən saldıq. 1996-cı ildən Bilgəh köhnə daş karxanasının yerində torpaq alıb. Bağ tikdirməyə başladıq. Bugün ailə üzvlərimiz Bilgəhin sakinləridir. Anam Püsta xanım ömrünün son illərini Bakıdan köçüb Bilgəhdə yaşayırdı. Burada da dünyasını dəyişdi. Mən də 1996-cı ildən Bilgəhdə qalıram. İş yerim Binədə, Milli Aviasiya Akademiyasındadır. Hər gün işdən qayıdıb Amburana, dəniz sahilinə gedirəm. Amburandan Bilgəhə nəzər salanda sanki İspanyanın səfalı, Qırmızı damlı kurortlarını seyr edirsən. Əlbəttə, bu məni sevindirir. Bilgəh dirçəliş inkişaf yolundadır. Bütün Azərbaycan kimi. Unudulmaz rəhbərimiz Heydər Əlirzoğlu Əliyev doğma Azərbaycanı bizə qaytardı. Bu diyarın kiçik parçası olan Bilgəh də inkişaf, quruculuq, abadlıq yolundadır. Azərbaycanın hər bir gürsəsi kimi Bilgəh mənim üçün vətəndir. Əziz diyardır. Mehriban, səfalı, şəffaf abuhavası olan yurdumdur. Əhsən Bilgəhə. Təşəkkürlərimizi bildiririk və həqiqətən də çox dəyərli fikirlərdir, çox gözəl fikirlərdir. Qəmər xan, buyurun zəhmət olması, sizin də fikirlərinizi eşidək. Əslində baxanda, mən artıq bu sabah verilişinin daimi ekspertiyəm, bir neçə illərdir. Amma bugün özəl olaraq mənim ürək sözlərim çox doludur. Bu günləri mənə böyük bir sürpriz yaşadım. O sürprizi indi açıqlayacağım nə üçün.
Gəncim müəllim, 2000-ci illər idi. May ayının əvvəllərindən böyük bir depresiya yaşadım, bir 3 ay. Və üst tutdum, rayona getdim. Və yoldaşımla ailəlik getdik rayona, biraz uzaqlaşdım. Hər insanın həyatında olur bir necə deyirlər, qara bir mərhələ. Bəli. Mən ona bir qara mərhələ deməzdim, bir imtihan idi. Bəlkə də hər insanın həyatında olan bir imtihan idi və insanlar əzabdan da olurlar. Bir insan gərək bir əzab yaşasın ki, ondan sonra dünyanı təzədən görsün, onu yenidən sevsin və insanlara qarşı göz açıq olsun. Yəni, həyat bizi əzə-əzə öyrədir. Və həmin anlarda bizim bir 06 Jiguli maşınımız vardı yoldaşımla. Biz üstlük rayonda, yoldaşım mənə görə getdik rayonda qaldı, Qusarda. Və o vaxtı sizin bir kasetiniz vardı, bütün həmin mahallarınız o kasetdə cəm olunmuşdu. Mən indi bəlkə də bu dəqiqə hönkür-hönkür ağlayardım, amma özümü güclə tutmuşam. Yəni, həmin o depresiya anlarında sanki Tanrı sizi mənə bir mələk olaraq göndərdi. İnanın ki, mən o 3 ayı hər gün səhərdən axşama qədər yoldaşım mənim xahişimlə aparırdı məni o Qubanın, Qusarın dağlarına, meşələrinə və sizin o kasetinizdə olan bütün mahnıları mən əzbərdən öyrənərək tam səmimi deyirəm, yəni bir an belə fasilə olmadan bütün günümü sizin o mahnılarınıza həsr etdim və inanın ki, və o vaxtı da deyirdim ki, yəqin bunu mənə Allah göndərən bir mələk səsidir, bir tanrı səsidir ki, məni o zaman depresiyadan çıxardan siz oldunuz. Bəlkə də dünyanın psixologları, həkimləri gəlsəydi, mən o andan, o situasiyadan çıxarda bilməzdi. Və mənim həyatda yeganə bir arzum idi ki, mən də artıq Ali müəllim deyir, neçə illərdir biz efirlərdəyik. Bütün müğənilərlə mən həm söhbət olmuşam, amma bu günləri mən sizi canlı-canlı görməyimə görə bilmirəm Dünyayı TV-yə nə tər təşəkkür edeyim, necə onun qarşısında başlayım ki, qovuşdurur da bu sabah. Bugünkü günü. Qovuşdurur, sənlə məndən başqa. Həqiqətən, mənə böyük bir xoşbəxtlik bəxş elədi. Siz mənim gənclik illərimin simpatiyasısınız, açıq deyirəm. Qoy bütün kim məni qıskanır, qıskansın. Yəni, mən ali məktəbdə oxuyanda da, hətta 10-cu sinifdə oxuyanda da sizin şəkilləriniz həmişə mənim kitabımın aralarındaydı. Yəni, yenə də deyirəm ki, siz xalqın həqiqətən də sevimli bir insanısınız. Və bu günləri artıq görün neçə il keçib, 17 ildən sonra mən sizə həmin bu ax simada, yəni o may ayının öncəsindən, sizinlə qarşılanmaq, sanki Tanrı mənə o keçmişi unutturmağa bir, yəni unuda bilmirdim onu. Amma mənə elə gəldi ki, mən bugünkü gündən keçmişin acı xatirələrini elə orada qoydum. Mən sizə təşəkkür edirəm. Alim, nə qədər sağol qazanmışıq biz, Alim. Və Azərbaycan xalqı hər zaman həqiqətən də sizi dəstəkləyir. Allah sizin səsinizi almasın bizlərdən. Amin, amin, amin. Alimə də çox təşəkkür edirəm ki, bugünkü gündə gözəl bir abı hava verib bura. Yəni, var olaq siz, Qədir müəllim. Təşəkkür edirəm, Qəmər xanım, çox sağ olun. Bizim rəhbərliyin sənətkarlara olan diqqəti, dəstəyi və xüsusən də bizim bu sabah verilişinə olan diqqətinin nəticəsidir. Mən də fürsətdən istifadə bir daha kanalımızın prezidenti, əməkdar jurnalist Ramiz Hüseynova təşəkkürümü bildirəm. Hər zaman bizimlə bərabər əsir çəkən efir direktorumuz Elnara xanım Eminovaya təşəkkürümü bildirəm. Baş direktorumuz Aybəniz xanım Hacıyevaya təşəkkürümü bildirəm. Rais müəllimə sonsuz təşəkkürümü bildirəm. Operatorlara, kameramanlara, səs rejissorumuza, pulta eləşən dəyərli qurban qardaşıma təşəkkürümü bildirəm. Hər birinə təşəkkürümü bildirəm ki, bizim özəl buraxılışlarımızda daha böyük zövqlə işləyirlər. Həmsinə sonsuz təşəkkürümü bildirirəm. Və bayaq Əminə xanım bizim hörmətli... Mən də istəyirəm, Ramiz müəllim başda olmaqla bütün Dünya TV-nin tüm kollektivini öz təşəkkürünü bildirim. Təşəkkür edirəm. Aliyyə, bugünləri bir təbrikimiz var. O təbrik eləyək, çox xayiş edirəm və daha sonra ilə Qədir müəmmindən gələn növbəti ifadə ilə həmin bəyimizə bir ərmağan olsun. Bugünləri bizə doğum olan bir insanın ad günüsüdür. Efir rejissorumuz Qurbanın atasının doğum günüdür. Vidadi bəy, sizi təbrik edirik. Allah sizə can sağlığı versin. Hər zaman sevdiklərinizin əhatəsində olasınız, ətrafınızda olasınız. Övladlarınızla, həyat yoldaşınızla, nə bilim, xoş günlərini görəsiniz inşallah. Bütün Dünya TV kollektivi sizi təbrik edir.
təbrik edir. Operatorlarımız, rejissorlarımız həqiqətən sizi təbrik edirlər. Çox sağ olun. Yaxşı ki qurbanı bizə bəxş eləmişsiniz. Vallahi yaxşı ki var. Öldürsəydə, nə bilim, dalaşsaq da, doğrudan da əzizimizdir, doğmamızdır. Allah sizə can sağlığı versin. İnşallah hər zaman balalarınızın üzərində olasınız. Qədir müəllim, təbrik edəyək bir onu və gözəl yapayla təbrik edəcəyik mütləq şəkildə. Və yeri gəlmişkən bu günlər qurban sizin ailənizdə doğum günləridir ki. Bibin qızını da təbrik edirik, Xurama xanım sizə təbrik edirik. Allah ömür versin inşallah. Hamımız qurban həqiqətən dostumuzdur, əzizimizdir. Əminənin də zəhmətini çəkir, mənim də zəhmətini çəkir. Mən istəyirəm bu günləri beləcə bir dəfə oxumuşam. Yenə istəyirəm bu gün oxuyum. Bir fars musiqisi, kör qızın mahnısı. Gəzə lent almışam, onu istəyirəm. Zəhmət olmasa həmin ifa gəlsin, xahiş edirəm. Rejissorlarımız hazır elədi, fars ifası gələcək. Söylədi ki, Qədir müəllim, kör qızın ifasıdır. Mən amma çox xahiş edirəm ki, elə həmin ifa gəlsin, zəhmət olmasa, onu hazır eləyək. Qədir müəllim, təbii ki, bu ifanı da çox sevilər. Necə ki, bilmədini, o qayıt gəl mahnısı sevilər. Bunu yeri yazmışam, doğrudan çox çətin bir temadır, alim müəllim bilir. Bunu mənim arzum idi, bu mahnını mən oxuyam. Çünki bunu İranın ən məşhur müğənnisi Hayda xanım bunu oxuyub. Mazandaran Pələngi kino filmi var İranın. Orada kör qızı mahnısı var. Çox maraqlı bir temadır. Ona müraciət elədim, oxumuşam. Bir dəfə oxumuşam, istəyirəm bu gün də oxuyayım onu. Gəlsin İfa. دست فلای چنگ بیها دارم بسینی غمی آشنا دارم جهانم را جا سیاهی بود نشانی اسم الهی تو من که یه فیروزم خدای من چرا چیرون چیرون عمریه بسوزم خدای من چیرون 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 دردی گموری نه درد نشوری ندارم چرا نمایم من از مخترزی به چشم جهانی بدارم سیاه باشم دریای من خانه روزا شد خداوندا بیروزم من چرا از میگم گسوزم من خداوندا بیروزم من چرا از میگم گسوزم من کی فیروزم خدای من چیرون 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 عمری بسوزم خدای من چیرون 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 شان داریای من
gəm qısuzəm bu da bən dağır uzəm çəro yazmi gəm qısuzəm mən ki yefir uzəm bu da imən çəro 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 Suzan Hudayım ön Çiram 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 Qızım olub doğrudan, bu kör qızın manısını oxumaq, axır ki, oxudum bunu. Çox qızlarımdır, gözünü kör eləmişsiniz də cavanlıq, daha gəlir müəllim. Çox bir maraqlı temadır, mənim uşaqlıqdan bu mahnı doğrudan, çox maraqlı bir mövzudur. Yəni, musiqi aləmi bilir ki, bu çox çətin bir temadır. Bunun müraciət eləmək doğrudan da çətin, buna bilər, gələk. Ömər xanım, niyə kör qəldir? Müraciət eləyik ki, biz də tez-tez sizə müraciət eləyək. Bəli, bəli. Əziz tamaşaçılarımız, Mirvari City ilə danışmaq istəyirəm sizə. Sumqayıt şəhəri Dəniz kənarı bulvarda yerləşən Mirvari City yaşayış kompleksindən. Həqiqətən də, hər kəsin xəyal edə biləcəyi möhtəşəm mənzillərə sahib olmaq istəyirsinizsə, eviniz Mirvari City-dən olsun. Artıq heç bir sanatoriyalara getməyə, heç bir istirahət məkanlarına, digər xarici ölkələrə getməyə ehtiyac qalmayacaq. Çünki 24 saat güvənlik sistem var orada. İş yaşa obyektləri var, həqiqətən də çox gözəl. Mən deyərdim ki, hətta idman və əyləncə parkları var orada. 5 ulduzlu həyat yaşamaq sizlərin hər birinizin yolunu gözlər. Uşaqlarınızın əyləncə məkanı üçün. Artıq söyləməyəcələr ki, ay ana, ay ata mənə əyləncə məkanlarına apar. Çünki elə öz mənzilinin həyatındaca gözəl istirahət eləyəcələr əyləncə məkanları da var. Təşəkkürlərimizi bildirir. Mən əlaqə telefonlarını xatırlatmaq istəyirəm. 050-999-0409, 055-999-0409, 070-999-0409. Sumqayıt Dəniz kənarı bulvar. Təşəkkürlərimizi bildirir. Mirvari City. Çarxı izləyək, ardınca isə SMS-lər gəlib, SMS-ləri oxuyacam sizlər üçün. Sumqayıt şəhəri dənizkənarı bulvarda yerləşən Mirvari City yaşayış kompleksində hər kəsin xəyal edə biləcəyi möhtəşəm dəniz mənzərəli mənzillər sizin həyatınıza rəng qatacaq. Artıq sanatoriya, tətil və istirahət mərkəzlərinə getməyə ehtiyac yoxdur. Siz bu gözəl anları hər gün evinizdə yaşayacaqsınız. İşıqlı və geniş mənzillər, mərkəzləşdirilmiş 24 saat güvənlik sistemi, yeraltı avtodayanacaq, açıq havada uşaq, idman və əyləncə parkı, yaşa obyektləri. Bir sözlə, 5 ulduzlu həyat yaşamaq sizi gözləyir. Mirvari City, xəyallarınızdakı yaşayış kompleksi. Tamaşaçılarımız təşəkkürlərimizi bildirir Mirvari City. SMS-lər gəlib, alim və istirəm SMS-ləri oxuyum, tamaşaçıların fikrini oxuyum. Bizə yazırlar, salam Əmrə Xatun xanım, bu sabah verilişinin daimi dinləyicisi İsmailı rayonu Lahac qəsəbəsi şairə Gülüxar Cəbi qızıdır. Mən xalqımızın gözəl sənətkarı Qədir deməli, müəllimə. Qədir müəllimin fanatıyam. Bu nəğməni Qədir müəllimə məxsusi olaraq hədiyə edirəm. Onun mahnıları sevilir. Sevilir deyəni istəyərdim ki, bu mövzuda olan bu mahnı Qədir müəllim tərəfindən oxunulsun. Əminəm ki, bəyəniləcək və sevə-sevə elimizin qızları dinləyəcəklər. Bir gözəl şeir yazıb A Qızlar adlı. Bunu istəyir ki, siz mahnı şəklində və bəstələnsin və siz səsləndirəsiniz. İnşallah ki, verişdən sonra mən bu şeiri sizə təqdim eləyəcəm mütləq şəkildə. Təşəkkürlərimi bildirəm, çox sağ olun. Salam, sabahınız xeyir olsun, Əmrə xanım. Qonaqlarınızı salamlayıram, Xarkovda olan qohumlarımıza, Astaradan salamlar, daimi tamaşaçınızam. Nə yaxşı ki, varsınız. Təşəkkür edirəm, çox sağ olun.
Bizə yazırlar hal-hazırda, Türkiyədən yazırlar. Çox təşəkkürlərimi bildirirəm. Baxırlar, izləyirlər, minnətdaram, var olasınız. Və Günlar bizə yazır. Sabahınız xeyirli uğurlu olsun. Əminə, qonaqlarınızı salamlayıram. Xoş gəliblər. Çox bəyəndiyim insanlardır. Hər birini çox istəyirəm. Qədir müəllimdən sən getdin gəlişinə mahnısını, qardaşımın Şipşirin gözəl qızı üçün səsləndirməsini xahiş edirəm. Artıq səsləndi. Bayaqdan gəlir SMS-lərimiz Qədir müəllim. Ona görə indi səsləndirə bildim. Sabahınız xeyir, qonaqlarınızı salamlayıram. Alim Nəboğlunu salamlayıram. Qədir müəllimi və bizim gözəl xanımımız Qəmər xanımı. Qədir müəllim, sizi çox istəyirəm. Allah sizə can sağlığı versin. Ay Qədir müəllim, Allah uzun ömür versin. Biz sizin mahnılarınızla özünüzlə fəxr edirik. Qədir müəllimdən gəlmədi mahnısı səsləndirməyinizi istəyərdim. Dostum Fərid üçün, oxuduğunuz üçün təşəkkür edirəm. Bax, tamaşaçılar istəyir. Biz yazıq, neyniyək? Oxuyarıq. Salamlarını göndərlər hər biri və 88-72-yə də SMS-lərimiz gəlib. İstirəm hər birinin SMS-lərini oxuyum tamaşaçılarımız üçün və sonra tamaşaçılarımız bizdən narazı qalmasınlar. 61-91 yazır, çox gözəl mahnı idi, təşəkkürlərimi bildirirəm, salamlarını göndərirlər bizə, minnətdaram. Və 87-41 yazır, salam xanım, Qədir müəllimi də salamlayıram, qonaqlarınızı da, bizim toylarımızda Qədir müəllim iştirak eləyib, mən Zülfüqar Babaşər kəndindən Qədir müəllimdən gözəl bir ifa istəyirəm. Səslənəcək ifaları bu günlər olacaq Qədir müəllimin. 37-34 yazır, qonaqlarınızı salamlayıram. Qədir müəllimdən son məktubu oxumasını xahiş eləyirəm. Bax, bu tamaşaçı yazır. Özümdən ki, oxumuram, valla. Son məktub oxudum, qardaş. Xanım göz yaşını saxlaya bilmədi, verilişi yarımçıq tərk elədi. Bir son məktublar eləməyək də. Bu da gedir, çıxıb gedəcək, veriliş qalacaq belə. Proqram imkan olsa oxuyarıq, vaxt olsa oxuyarıq. Mən icazə vermərəm ki, kimsə mənim aparıcımı ağlatsın. Təşəkkür edirəm. Bizim günahımızdır ki, o. Valla, İfanın o insana təsir eləməsindən irəli gəlir. Salam, bacım, necəsiz? Sizi və qonaqlarınızı salamlayıram. Qədir bəy gördüm, çox sevindim. Allah onun canını sağ eləsin. Mahnılarına söz yoxdur, möhtəşəmdir. Salamlarımı çatdırın Qədir bəyə. Həqiqətən Qədir qızıl səsi çox sevirik. Biz ona necə əlaqə saxlaya bilərik? Efrimizə gəlin. Yalnız və yalnız bu sabaha gəlin. Başqa cür biz icazə vermirik ki, Qədir müəllim görəsin. Qədir müəllim heç bir televiziyaya, heç bir verilişə getmir. Yalnız bu sabaha gəlir, bu faktor. Həqiqətən də, yəni ki, heç bir televiziya verilişlərinə getmir. Alim müəllim bizim doğrudan... Yəni biz özümüzü öymürük, faktı deyirik. Yəni ki, dostumuzdur, qardaşımızdır, səmimi, gözəl insandır, səmimiyyət var. Sizi də mən çox istəyirəm, gəlməyəcəm burada. Həqiqətən, o qədər bir də səmimiyyət var, ona görə ki, mən haçan zəng vurur, deyirəm alim baş üstə. Çünki biz bütün kanallarımızla... Amma halbuki mən heç yeri getmirəm. Yəni ki, bütün kanallar... Bütün televiziyaları sevirik. Bütün televiziyalarla həmrəyi. Buradan da bütün televiziyalara salamlarımızı göndəririk. Sadəcə olaraq dünya televiziyası həmişə bütün televiziyalarla həmrəydi. Bizdə rəqabət yoxdur. Sadəcə olaraq biz nəyə gücümüz çatır, onu nümayiş etdirik. Səmimiyyət olan yerə gedirik. Hürmət olan yerə gedirik. Doğrudur. Və Əlim bəy, bizə yazırlar Rusiya vilayətindən, Nazran şəhərindən Niyamətdin Elçin Elbrus Bayramovlar bizə yazırlar. Mirbaxturova yazır bizə. Əlim müəllim, Əminə xanım, çox mehribansız. Allah sizi ayırmasın. Təşəkkür edirəm. Nə yaxşı ki, bunu yazırız. Keçən dəfə efirimizdən sonra demək, o qədər o aqressiv içində eqoizm olan insanlar var ki, efirdən sonra şəkillərimiz Instagramda, Facebookda yayınlanır ki, tamaşaçılarımız görsün. Yazıblar ki, çox mehribansız, heç xeyrinizi verməsin Allah. Yəni, Əlim bəydən çox mehribansız. Bu qədər aqressivliyim olar, bu qədər paxallığım olar. Sizin yaradıcı işdirsən. Mən təşəkkür edirəm. Niyamətdin, mən qeyd edeyim ki, çox sağ olsun, mən artıq onu bir 6 aydır görməyəm, yaxşı kesilməsi yazdı. Niyamətdin mənim həmkarımdır, jurnalisti. Elçin mənə həmişə mənəvi dayaq olan bir qardaşdır. Elbrus da bizim verilişimizin qonağı olub Xanəndə, Cəllabatda. Hal-hazırda Nazranda konsertlərlə bağlı oradadır. Və Mirbaxtur ağanın mən üzünü görməmişəm. Ancaq onun nuru həmişə mənim gözümdədir. Hər birini öpürəm, bağırma basıram. Və yazır ki, Əlim, sizləri çox sevirəm. Şəhərlərimizi qürbətdə bu sabahda açırıq. Səhərlərimizi qürbətdə bu sabahla açırıq. Ay, təşəkkür edirəm. Eyni zamanda Cəllabadın Əkçilər kəndindən Elməttin Arifoğlu da bax bizə hal-hazırda yazır. Kəndlərimizi yada saldığınız üçün çox sağ olun. Əlim müəllim, bax, belə saxla. Təşəkkür edirəm. Belə sikanı belə saxlamışıq. Və Almanya bizə yazılar Almanyadan. İradə İsakova bizə yazıb. Alim, niyə bugün çox ciddisən? Bugün niyə görə? Çünki mövzu ciddidir. Mövzu ilə bağlı və əhvalım çox gözəl. Heç bir agresiyam yox. Çox gözəl çünki Əminə xatının verilişindəyəm, çox gözəl qonaqlarla, gözəldir hər şey. Göran boydan bir sual Əhmədov bizə yazır. Alim əlim, saxta sevgilərdən də danışın da. Ay, ay, ondan danışaq, danışaq, səhərə kimi danışaq. Deməli, əziz tamaşaçılar, mən bir anons eləyim, elə gəldi. Sabah bizim mövzumuz, deməli, cavabsız, saxta və yalan sevgilər. Faktlarla efirdə qonaqlarımız olacaq.
maddiyyat üzerinde kurulan yalancı sevgilerden, hanımların hissiyatını girip onların maddiyyata göre seven beylerden danışacağız. Çok güzel konaklarımız olacak. İctimai Radyo'nun Harmoniya Birleşiminin aparıcısı, İctimai Radyo'nun aparıcısı, ses siması olan Samir Bağıroğlu, Azer Lotereya Birleşiminin aparıcısı Emil Ağa Bağırıb ve Şamaxının Siz kəndində yaşayan Mənsum İbrahimovun tələbəsi güzel xanəndəmiz Talih Orucov. Ve bir dənə də sürpriz olarak xanım qonağımız olacak. O xanım qonağın adını isə açıqlamıram ve inanıram ki o xanımın sabah bu verilişə gəlməsi büyük bir ajotaj yaradacak. Rəhbərliyə də teşekkür edirəm ki razılıq verdi. Çünkü o xanım bizdə qonaq olub ve yenə qonaq olacak. Bir də bizi zirədən mənim çok sevdiğim Bakının Zirə kəndindən güzel bir gənc tarifatçısı var. Möhsün Məlikzadə. Bizim, mənim çok sevdiğim xalq artisti Firuz Əliyevin tələbəsidir. Mən buradan da Möhsümə, onun ailə üzvlərinə sonsuz təşəkkürümü bildirirəm. Çünkü növbəti bıraxılışlarımızın birini biz Zirə kəndinə həsr eləmişik. Və mən xahiş eləmişəm Möhsümdən, küçələrə su səpmişəm, mahnısını tarda lenti aldırsın. Sağ olsun, onu da yazdırıb buradan Zirəyə salam göndərirəm. Çok sağ ol, Əlim. Teşekkür ederim. Var olasın. Əziz tamaşaçılarımın 88-72 SMS-lərinizi gözləyirəm. Yalnız və yalnız Azərsel abunəçiləri sizə bizim evimə bir şəhərindən danışmaq istəyirəm. Bakı Sumqayıt şosesinin 7-ci kilometrliyində yerləşən çok geniş bir ərazidir. Həqiqətən də 110 min metr kvadrat sahəni əhatə edir bizim evimə bir şəhəri. O qədər genişdir ki, nəinki Azərbaycanda, hətta Qafqazın da ən böyük mebel kompleksidir və 70-dən çox brend mağazanı özündə birləşdirir. Çox geniş avto dayanacaq sahəsinə malik və fərqli qiymət strategiyasına görə bənzərsiz bir ticarət məkanıdır. Gidin, yolunuzu bizim evdən salın. Əziz ailə qurmağa hazırlaşan xanımlarımız, gözəl cehiz aparmaq istəyirsinizsə, möhtəşəm mebel dəstlərinə sahib olmaq istəyirsinizsə, bizim ev mebel şəhərindən yolunuzu salın. Bir daha ünvanı xatırladıram. Bakı Sumqayıt şosesinin 7-ci kilometrliyində. Bizim ev, həyatı sev. Çarxımızı izləyə yardımcı isə gözəl ifayla davam edək. Lap bezdirdiniz hemen. Sayadan bu böyle şehri gezmişiz. Hiç de beğenmediniz. Gelin çıxak gidin eve. Eve niye akşı? Asara. Bəs kızın cehizi? Əsəbləşməyə ehtiyac yoxdur. İndi mebel almağın çox asan yolu var. Qafqazda yeganə mebel şəhəri. 70-dən çox brend. İl boyu kampaniyalar. Yerində kredit və hədiyələr. Bizim ev mebel şəhəri. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda. Bizim evdə Riyadda.
olsun sizə. Aşk olsun Qədir müəllim, var olasınız. Duyğulandıq, hər birimiz duyğulandıq. Birgəyə danışmışkən, biz Neçə Rəfə Alimdən, ümumiyyətlə biz Birgəyə hər zaman gedirik, qocalar evi var orada. Sağ olsun ki, bizim dövlətimiz, Azərbaycan dövlətinin prezidentimiz Mehriban xanım, yəni orada qocalar evində çox gözəl bir şərait yaradır. Və bütün, görürsən ki, nə qədər o, mən atılmış deməyə dedim, gəlmir. Yəni, deyilər ki, valideyn himayəsindən məhrum olur, amma övlad himayəsindən məhrum olmuş atılmışları. Dövlətimiz elə bir gözəl yerdə, bilgə kimi gözəl bir məkanda sığınacaq verib. Yəni, bilirsiniz ki, əgər övladlar atmış olsa da, Tanrı onları qoruyur. Görün, Azərbaycan ən gözəl yeri olan bilgəkdə onların müəssisəsi var. Və orada mən bugünkü gündə bu efir vasitəsilə Qətibə xanıma, dəyərli xanıma təşəkkürümü bildirim. Hər zaman onların qulluğunda durur. Gözəl ana, gözəl insan, mötəbər bir insan. Biz sizinlə, Qətibə xanım, sizə böyük enerji arzulayırıq. Uzun ömür arzulayırıq və yerindən deyəyim ki, bəzən Allah-u Teala o bayaqdanan Əmrə xanım o birgəh insanlarının sağlamlığını, saflığından, gözəlliyindən danışır. Bilirsən, Allah-u Teala hər insanların özlərinə görə məkanı seçir. İnsanların... Üzr istəyirəm, bizim böyük alimimiz Əziz Əliyevin bağı birgəhdə olub və Əziz müəllim ən gözəl tədqiqatlarını yay mövsümündə orada yazıb. Yəni, Azərbaycanımızın ən gözəl ziyalılarını... Əlim bəy, öncələr orada nə qədər insan yaşayıb? Çox xaçıram, mənə məlumat verir. Çox gözəl sualdır. 1832-ci ildə biz araşdıranda birgəkdə 371 kişi qeydiyyatdan gecib. 1832-ci ildən gedir söhbət. 1826-cı ildə 556 kişi, 406 qadın. Görün, nə qədər qədim... Bir kənddə, amma çoxları ilə bilir ki, bilgə, məsələn, bugün orada gözəl istirahat mərkəzləri var. Gənc nəsli ilə bilir ki, təzə qurulmuş. Xeyr, əgər 1832-ci ildə siyaha alınmada, yəni dövlət arxivindən götürülmüş siyahada 371 insan qeydiyyatdan keçibsə, bunun özü böyük bir uğurdur və tarixin qədimliyini təsdiq edir. Və orada bizim dünyaya səs salan təyyarəçimiz Ağabəy Süleymanov bilgə torpağında yetişib. Bundan başqa Əli Hüseyin İbrahimov, dəyərli hərbiçimiz, onu hərb tarixinə qızıl hərflərlə adlarını yazıb. Bundan başqa Rəcəb Əli İmanov, bizim dəyərli döyüşçümüz. Yəni, kiçik bir kənd nə qədər ziyalılar, nə qədər vətənpərvər və bugün o ənənə bilgəhdə davam edir. Hacı Qalibin sayəsində, orada olan o dəyəri ziyalılarımızın sayəsində bilgək gün-gündən çiçəklənir. Bizim də məqsədimiz odur ki, Bakı kəndləri haqqında tamaşaçının bilmədiyini və qədər çox insan bilmədi ki, Tofiq Quliyev bilgəkdəndir. Doğrudur. Çox insanların bilmədikləri üçün, bax, bugün çox sağ olsun rəhbərlik bizə şərait yaradır ki, belə bir marifləndirici proqramla tarixi qədim olan Bakı kəndlərimizi yenidən tamaşaçıya canlı və faktlarla çatdıraq. Gənclərə sevdirmək lazımdır. Kəndlərimizi. Bak, gördünüz mü, nə gözəl bizim dəyərli ziyalılarımızın fikrini Əminə xanım oxudu. Hələ oxuyacağım. Şeyxülislam Hacı Allah Şükür Paşazadənin fikrini oxudu, dəyərli akademikimiz Ari Paşa və həmin o müsahibəni götürülən zaman mən də orada iştirak eləmişim və mən orada özüm gördüm ki, Arim müəllimin nə qədər Azərbaycana, nə qədər bilgəyə olan sonsuz sevgisi var. Və bu kitabın əsiyə gətirən dəyərli Hacıyət Qalibə təşəkkür edir ki, yəni bilgəyi tarixə saldı və mənim üçün, müdafiəm üçün bu kitab əsasdır. Və bu kitabın əsasında artıq mən müdafiəmə hazırlaşıram. Və təbii ki, sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Və təbii ki, sənət müəllimim mənə bu elmi araşdıran akademik Vasimə Mədəliyevə təşəkkürümü bildirirəm. Bəli, biz də təşəkkürlərimizi bildirirəm. Mən daha bir dəyərli insanın akademik, əməkdar elm xadimi, filologiya elmləri doktoru, professor Hacı Vasim Məmmədəliyevin fikirlərini bildirmək istəyirəm, oxumaq istəyirəm sizlər üçün əziz tamaşaçılarımız. Bilgi haqqında necə yazmayasən ki, onun min bir dərdin dərmanı olan ətirli zəfəranı bu nadir bitkinin vətəni hesab edilən İspaniya zəfəranının keyfiyyətcə geridə qoyur. Yeri gəlmişkən onu da qeyd etmək istərdim ki, bilgəhdə 19-cu əsrin ortalarında 16 tondan artıq quru zəfəran istehsal edilmişdi ki, bu da öz növbəsində hələ o dövrdə bilgəh sakinlərinin yüksək səviyyəli həyat tərzindən xəbər verir. Bilgəhə necə unutmaq olar ki, elm karfeylərimiz Akademik Əbdülkərim Əlizadə, Akademik Mirzərzan Nəzirov, ölməz bəstəkarımız Sofiq Quliyev, nəğməkar şairimiz Zeynal Cabbarzadə, məşhur heykəltaraş Eynulla Əliyev,
Qadın bəstəkimiz Elmira Nəsirova, tanınmış səhnə xadimlərimiz Mir Mahmud Kazmovski, Rauf Kazmovski kimi məhz bu torpağın yetişdirmələridirlər. Bilgə bu gün də Abşeron kəndləri arasında özünün nəcib, mümin, əməksevər, tamasız, təmənnasız, saf ürəkli, xoş niyyətli insanları ilə məşhurdular. Bilgə gündən günə böyüyür, inkişaf eləyir, abadlaşır, gözəlləşir. Yenə də zəfəran becərir. Onun gözəl insanları doğma Azərbaycanımızın, milli müstəqilliyimizin, dövlətçiliyimizin inkişaf etdirilməsi və möhkəmləndirilməsi prosesində fəal iştirak edir. Bu yolda əllərindən gələni əsirgəmirlər. Çox təşəkkürlərimizi bildirir. Həqiqətən də çox dəyərli, bilmədiyimiz fikirlər. Biz gələn bazar birgəcə çəkilişdə olacaq, yaradıcı qrupumuzla bərabər və orada nə var? Bilgə qalası var. Baxırsan, insana bir ləzzət edir. Ümid qayası var, Bilgəh burnu var, sonra burada Seyid Sona türbəsi var, Cuma məscidi var, sonra Misadiq Ağa türbəsi var və bütün bunları biz inşallah gələn bazar günü inşallah çəkəcəyik, tamaşaçılarımıza göstərəcəyik. Əminə xanımla və operatorumuz Mahir ilə bərabər orada olacağıq, Bilgəh lenti alacağıq və tamaşaçılara canlı olaraq bütün onları nümayiş etdirəcəyik. Bəli, əziz tamaşaçılarımız, Savalan Mebel evinə sizlər üçün danışmaq istəyirəm. Sumqayıt şəhəri 17-ci mikrorayon Məhəmməd Əsədov küçəsində yerləşən Savalan Mebel evi yalnız və yalnız şəxsiyyət vəsiqəsi ilə, heç bir arayışsız, zamin tələb etmədən, elə yerindəcə sənədləşdirməklə, faizsiz, kreditli şərtlərlə öz gözəl yumşaq, yataq, qonaq, gənc və mətbəx mebellərini sizlərə təqdim edirlər. Hər ayın 25-i eksklüziv olaraq yalnız və yalnız Savalan Mebel evində olan gözəl bir kampaniya keçirilir ki, Savalan günü elan olunur və bu günə siz gözəl şərtlərlə, xüsusi kampaniyalarla və təbii ki, uduş kampaniyaları ilə gözəl dəstləri əldə edə bilərsiniz. Çox təşəkkürlərimizi bildirir Savalan Mebel evinə, rəhbərliyə, hər kəsə, Gülərüz komandaya təşəkkürlərimizi bildirirəm. Özüm olmuşam, həqiqətən də bilmədiyim, görmədiyim bir şey haqqında məlumat vermirəm. Görmüşəm deyə sizlərə tam olaraq ətraflı və ürəklə söyləyə bilirəm. Gedin yolunuzu Savalandan salın və gözəl mebel dəstlərini əldə edin. Təşəkkürlərimizi bildirir. Çarxı izləyə ardınca gözəl ifa ilə davam edək. Əziz tamaşaçılar, mən sizi inandırıram ki, Savalan Mebel evində gördüyüm, bax bu gözəl, yumşaq dəstlər heç bir mebel məkanında yoxdur. Bu sadəcə bir reklam deyil, həqiqətdir. Rənglər müxtəlif, gözəl, rahatlıq, genişlik, bütün nə ki gözəlliklər var, Savalan Mebel evində cəmləşir. Baxın, hazırda əyləşdiyim bu yumşaq mebel dəstinin adı Safirdir. Qiyməti isə 2100 manatdır. Əziz tamaşaçılarımız, bax gördüyünüz bu yumşaq mebel dəstinin özəlliyi də var. Özəlliyi ondan ibarətdir ki, alırsınız yumşaq dəst kimi, amma evinizdə qonaq gəldi, dönüb olur yataq dəsti. Bax, mən bunu praktik şəkildə sizə göstərəcəm, amma təbii ki, bu işdə mənə Məhərrəm müəllim yardımçı olacaq. Məhərrəm bəy, zəhmət olmasa, gəlin yanıma. Xahiş edirəm, bir bunu tamaşaçılarımıza göstərək. Çox asanlıqla açılır. Məhərrəm bəy, bax, bu gözəl dəsti 2100 manatlıq qiyməti. Bəlkə tamaşaçılarımıza indirim eləyək. Eləyək. Bu ayın sonuna qədər biz Savalan olaraq bu mebel dəstinin qiymətini eləyirik 1700 manat. Bəs salam, bundan artıq nə istəyirsiniz? Elə görər görməz dərhal gəlirsiniz Savalan mebel evinə, bax bu gözəl dəsti 1700 manat əldə eləyirsiniz. Harada var həm yumşaq mebel dəsti, həm yataq dəsti, ikisi bir arada 1700 manata. Tamaşaçılarımız, qədiməm, gözəl ifa işitmək istəyirik sizdən. Və tamaşaçıların xahişi ilə gəlmədin oxuyaq. Gəlmədin gəlsin. Gəlsin bütün gedənlər.
kraldır. Dengesinden itib kaldım, tenha kaldım, yetim kaldım. Ben gözledim, sen gelmedin. Gece küstü, ayda battı, yuhusuna aram kattı. Yüreğimi derd uyattı. Ben gözledim, sen gelmedin. Gece küstü, ayda battı, yuhusuna aram kattı. Yüreğimi derd uyattı. Ben gözledim, sen gelmedin. Bu yollara yağmış an ben gelmedim.
Möhtəşəm. Təşəkkür edirəm Qədir müəllim. Var olasınız. Sağ olun, siz sağ olun. Ömür boyu yaşayan mahnılar. Sağ olun, təşəkkür edirəm. Unutular mı bu mahnılar? Xeyr, mən uşaqlığımdan bu ifaları dinləyirəm və bugün də. Bundan sonra bir 10 il keçsə yenə dinləyəcəm, valla. Uşaqlığımdan deyirsə, cəmat elə bilər sənin çox yaşın var. Sənin 25 yaşın yoxdur. Bu tamaşaçı başqa elə bilər ki, yəni son illərdə, yəni oxuduğum məktəb illərində qulaq asdığım mahnılardır. Uşaqlıq deyəndə tamaşaçıda başqa bir təəssürat yarada bilərsən. Bu arada Qədir müəllim, elə qocalar evindən həqiqətən də qocalar sizi çox arzulayır. Çox arzulayır. Mütləq bir gün biz bir çəkiliş eləyərik Əli bəy, çox xahiş edirəm. Elə Qədir bəy ilə bərabər gedərik, yeri gəlmişkən. Mən gedəndə. Yalnız bu sabahın xəttinlə gedəcək. Tək 2 saat o qocalar üçün oxuyacaq. Mən bir ideyə vermək istəyirəm, Alim. Mən səni neçə vaxtı tanıyıram. Doğrudan da bir ömür yaşamışıq sizinlə birlikdə. Sən Azərbaycanda bugün bir xeyriyyəçi jurnalistsən. Yəni biz doğrudan da... Mən nə eləmişəmsə, onu çəkib efirə verməmişəm. Mən söyləyəm, biz nə qədər... Ona ehtiyac da yoxdur. İslah koloniyalarında olmuşuq. Sonra biz əskərlərin yanında olmuşuq alimlə, uşaq evlərində, qocalar evlərində. Həqiqətən də alim bu günləri heç vaxt özünü reklam eləməyib. Doğrudan da bu insan öncə Qədir müəllim böyük bir şəxsiyyətdir bu gün. O gözəl bir söz dedi, səmimi dost, təmənnasız bir dost olaraq. Və Azərbaycan xalqı da sənə böyük ehtimad göstərir. Və belə bir misiya istəyirəm səninlə eləyək. Hansı ki, bu kəndlərdən danışmırıq biz. Bəli, bəli. Olmaz ki, Dünya TV-nin xətti ilə gedək o qocaların, ağ biçəklərin arasında bir balcı konsert proqramı da verək. İnanırsan ki, onların o qədər ehtiyacı var. Bəzən, bilirsiniz bizə nə deyirlər? Biz seçkilər dövründə biz gedirik vətəndaşlarla görüşəndə, qadın seçicilərimiz olanda. Onlar bilirsən bizə nə deyirlər? Deyirlər ki, bax, bu hər deputat gəldi, biz kimisə görürük, yəni üzləri görürük. Amma elə insanlar var ki, Azərbaycanlı olaraq istəyirlər ki, bax, belə bir qarifeylərimizi görsün. Olan arzularıdır ki, bir ünsiyyət qursunlar, əlləri əllərinə dəysin. Yəni, o qədər, olan duaları ilə bəhsində. Qəmər xan, deməli, biz artıq bizim o təsdiq olunub, may ayının 10-u ərəfəsində, Gül bayramı ərəfəsində və Ulu Öndərimizin doğum günü ərəfəsində bizim bir buraxılış birbaşa qocalar evindən efirə yayımlanacaq. İnşallah. Qədir Məmmədov, Qədir Qızılsəs olacaq, Roza xanım Zərgərli olacaq, Təranə Qumral, Musa Musayev. Tamaşaçı kimlərin bizdən istəyirsə və onları. İnanın, o qədər Qəmər xanım, mən dekabr ayında Sağ olsun Qadınlar Cəmiyyətinin təşkilatçılığı ilə getdim və elə aparıcı oldum orada. Ahallar gündə bilgəhdə oldum elə alim yer gəlmişkən. İnanın Allaha, o qədər sevdim onları, o qədər belə həm söhbət olmaq istəyirdim onlarla və elə alimdən də xahiş edim. Yenə inşallah ki, gedəcəyik biz o bilgəhə. Yəni, bilirsiniz, bilgəh deyəndə insanın gözünün qabağına gələn nədir? Gör, nə gözəl bir məkandır ki, gör, neçə ildir belə valideynləri, övladları tərəfinə atılan insanların bir sığınacağıdır. Bir sonucu dayanacaqdır o insanlar üçün bilgəh. Bəli, bəli, tanrı onlar oraya yığmış elə bir ki. Qəmər xanım, bizim Aslan Salahzadə bir yazıcı olub, çox kasıblıqla böyüyüb dövründə. Bir kətdə böyüyən insan Sabir adına pedagoji texnikumu qutarıb. Sonra Azərbaycan Dövlət Pedagoji İnstitutunu qutarıb. Xalq Təsərrüfatının İnstitutunu qutarıb. Və Moskva Defaktologiya İnstitutunda çalışıb. 15 il internat evində uşaqlara dəstəyib, o uşaqları cəmiyyətə qaytarıb. Bugün biz onu tanımalıyıq. Və mən o kitabı araşdıranda, o kitab, bax, bu günün Dəminə xanımın əlində olan kitab bir çəmədandaydı. Onun əl yazmalarıydı sarı kağızda. Mən onu bir-bir toplaya-toplaya kitab halına saldım və çox sağ olsun rəyçi mənim müəllimim, akademik Vasim Məmmədəliyev. Biz onu təzdən təqdim elədik. Canlı olaraq. Canlı olaraq. Ötüzü, sağlığında onu görmədi. Amma ölümündən sonra bir şairi, bir dramaturgu, bir yazıcını, bir şairi təzdən təqdim elədik. Və onun özünün bir şeyini var, deyir ki, qismətdirsə, nə eləyim? Çox xəyirəm, onu söyləyək, alim. Buyur, əzim, şeir deməm, mən qirayətçi deyiləm. Ya, estağfurullah, mən də deyiləm, sadəcə çox bəyəndim şeiri. Həşə bir lirika gəlsin, bəli. Allah rəhmət eləsin. Çox gözəl bir şeirdir, çox istəyirəm ki, tamaşaçılarımız üçün onu səsləndirək. Qəlbimdə tutmuş qərar. O təkdirsə neyləyəm? Sevdalı yerişi var.
gözəldir sən eynəyəm. Fərəhim aşır, daşır, qəlbi mənə yaxındır. Görməsə soraqlaşır, belədirsə neyləyəm. Məzəli sözlər mənə, şirin gülüşlər mənə, o qara gözlər mənə, qismətdirsə neyləyəm. Dözümlü şirin canım, sənə qurbandı yarım, hər gün ətrin aldığım, çiçəkdi sən eynəyim. Keçsə illər, çox aylar, bizi çətin ayırar, indi qoyan intizar. Fələkdirsə neynəyim, ürək onun olacaq, həmişə axtaracaq, uğurluya o ancaq, gərəkdirsə neynəyim, gərəkdirsə neynəyim. Çox bəyəndim şeiri. Bir də Rais müəllim bizdə o kadr arxası reklamlarda oxuyanda, mən bizə elə bir Tərki dünya oluram. Həqiqətən. O zaman burdan Rais Məmə səslənirəm, bir duet şeir ifa eləyir, çox xəyirli. Rais Məmə, həqiqətən, məsələn, məndə Mirvari oxuyursunuz da, biz sponsorum. Bəli, bəli. Rais Məlimin səsindən sonra mən, elə bir insan o da gəsdə, gəsdə, o da nə varsa. Rais Məlimin səsindən sonra savalanmayı belə, istəyirsən ki, gedəsən elə, o savalanmayı belə. Tembr də insana psixoloji təsir göstərir. Bəli. Həqiqətən. Yəni, çox gözəl, məsələn, mən duyğulandım. Elə Mirvari Siti ilə danışdım, qoy tamaşaçılarımıza Mirvari Siti haqqında məlumat verim. Bir şeiri də bəyəndim, icazə versəm, sonda onu da səsləndirəm. İcazə versəm, təbii ki. Mirvari Siti ilə danışmaq istəyirəm, əziz tamaşaçılarım sizə. Deməli, Sumqayıt şəhəri Dənizkənarı bulvarda yerləşir, doğrudan da çox gözəl bir məkandır. 24 saat güvənlik sistem var, uşaqlarınızın üçün əyləncəli məkan var, idman kompleksi var, çox gözəl bir yerdir. İarşa belə obyektlər var orada. İnanın mənə, tam səmimi söylürəm, artıq heç bir istirahət məkanlarına getməyə ehtiyac qalmayacaq mənim əzlərim. Çünki evinizin Mirvari City-dən olması yetərli və kifayətdir ki, siz artıq istirahət eləyəsiniz. Elə hər gün kim də sizə zəng vurdu, söyləyəsiniz ki, mən istirahətdəyəm, istirahət məkanındayım. Bunu tam səmimi söylürəm, hal-hazırda da görürsünüz, çox gözəl bir məkandadır. Dəniz kənarı bulvarda mən əlaqə telefonlarını xatırlatmaq istəyirəm. Özünüz əlaqə saxlayın, daha ətraflı şəkildə məlumat alın. 050-055 və 070 mobil operatorlarından 999-0409 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz mənim əzlərim və eviniz Mirvari City-dən olsun. Təşəkkürlərimizi bildiririk, çarxı izləyək. Sumqayıt şəhəri dənizkənarı bulvarda yerləşən Mirvari City yaşayış kompleksində hər kəsin xəyal edə biləcəyi möhtəşəm dəniz mənzərəli mənzillər sizin həyatınıza rəng qatacaq. Artıq sanatoriya, tətil və istirahət mərkəzlərinə getməyə ehtiyac yoxdur. Siz bu gözəl anları hər gün evinizdə yaşayacaqsınız. İşıqlı və geniş mənzillər, mərkəzləşdirilmiş 24 saat güvənlik sistemi, yeraltı avtodayanacaq, açıq havada uşaq, idman və əyləncə parkı, yaşa obyektləri. Bir sözlə, 5 ulduzlu həyat yaşamaq sizi gözləyir. Mirvari City, xəyallarınızdakı yaşayış kompleksi. Sevmirəm, gəl unut mənim Lal oldum, danışıb dinə bilmədim Unutmaq istədim, sevgilim sənim Adını qəlbimdən silə bilmədim Unutmaq istədim, sevgilim sənim Adını qəlbimdən silə bilmədim Elbida söyləyib, ayrıldın məndən Ayrıldın, ayrıldı
canım sinemde. Ağladım gözlerim tutuldu nemde. Ağladım ben sensiz güle bilmedim. Elvida söyleyip ayrıldım nemde. Ayrıldın ayrıldı canım sinemde. Ağladım gözlerim tutuldu nemde. Ağladım ben sensiz güle bilmedim. Bilmedim, güle yaşamak çetindir gözelim sensiz. Düşündüm gelerim barışar gibi. Eşittim sevgilim hoşbak sen mensiz. Kesildi gümanım gelebilmedim. Eşittim sevgilim hoşbak sen mensiz. Kesildi gümanım gelebilmedim. Elveda söyleyip ayrıldım bende. Ayrıldın ayrıldı canım sinemde. Ağladım gözlerim tutuldu nemde. Ağladım ben sensiz güle bilmedim. Elveda söyleyip ayrıldım bende. Ayrıldın ayrıldı canım sinemde. Ağladım gözlerim tutuldu nemde. Ağladım ben sensiz güle bilmedim. Bilmedim, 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 güle bilmedim. Teşekkür ederim. Biz de sizin ifalarınız olmasa güle bilmərik. Bəli, həqiqətən də təşəkkürlərimi bildirirəm. Əziz tamaşaçılarımız, bir SMS-imiz var bu günləri. Bizə kim baxır? Alim bəy hal-hazırda bizim gözəl xanımımız, jurnalist Ceyran xanım bizə baxır, SMS yazır. Qəsəbəsindən Məryəm xanım baxır. Oğlu Hüseyin, nəvəsi Hüseynin də ad günü oldu ordaydı. Bəli, Hüseyni təbrik eləyirik. Biz də təbrik eləyirik. Hüseyni böyük oğlan olsun söyləyirik. Öpürük bağrımıza basırıq. O ad günü sən məsiz necə getmisən onu bilmirəm. Mən sizi dəvət elədim, gəlmədiniz xanım. Hə, verişdən sonra onun hesabını verəcəksən. Siz imtahana hazırlaşırdınız. Yaxşı. Təşəkkürlərimizi bildirir və Ceyran xanım salamlarımızı göndəririk. Əzizim, çox sağ ol ki, verişimizə baxırsınız və Qədir müəllim, sizə əlaxsus xüsusi salamlar var Ceyran xanımımızın. Məndən də istər salamlar. Və Məryəm xanım hazırlaşsın. Gələn verişlərimizin birində verilişdən sonra birbaşa gələcək gözəl bir xəngəl yeməyə. İnşallah, inşallah. Əziz tamaşaçılarımız, bizim ev Mebel Şəhəri haqqında məlumat verim sizə. Bakı Sumqayıt Şosesinin 7-ci kilometrliyində yerləşir bizim ev Mebel Şəhəri. Çox geniş bir məkandır. Geniş avtodayanacaq sahəsinə malikdir və fərqli qiymət strategiyasına görə bənzərsiz bir ticarət məkanıdır. Hər zaman uduş kampaniyalar var. Günündən, saatindən, bayramından asılı olmayaraq hər zamanki kimi uduş kampaniyalarla sizlərin yolunu gözləyir və gözəl xanımlarımız, əgər ailə qurmağa hazırlaşırsınızsa və düşünürsünüz ki, cehizimi hardan alım, hansı məkandan alım, elə bizim ev Mebel Şəhərindən yolunu salın, çünki çeşidlər gözəldir, rənglər müxtəlifliyi var və klasik avantqard, modern üslubda ən son dəbdə olan müxtəlif dizaynda olan mebellər orada vaxt satılmaqdadır. Gedin, elə ürəyiniz istəyən mebel dəstərini oradan əldə edin. Gəlsin çarxımız ardınca davam edək. Qayıt yolunun 7-ci kilometrində yerləşən, Azərbaycanda analığı olmayan möhtəşəm bizim ev Mebel Şəhəri. Nəhayət ki, sizin xidmətinizdə 50-dən çox brend, ən son dəbli mebellər, klassik, avantqard, modern bir məkanda birləşib. Yerində kredit, şəhərlə müqayisədə ucuz, rahat, avtodayanacaq. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda. Bizim evdə, Riyadda, ünvan, Xırdalan şəhəri, Bakı Sumqayıt şosesi, 7-ci kilometr, Riyad, bizim ev ticarət mərkəzi. Yaralı bülbüldən o nazlı gülə.
bir peyğəm salam yetirən olaydı. Hicranı dərd olub doldur qəlbimə. Əhvalından xəbər verən olaydı. İllərlə qəlbimə hakimdir, inan. Nə qədər dözümlü olurmuş insan. Mənim tək eşqinə alışıb yanan. Mümkün deyil, başa düşən olaydı. Mülayim əhvallı, pərişan nazlı. Mütənasib gözəl, həm də ağıllı. Candan əziz, bu xanımlar xanıma. Yadına düşsəm, kövrələn olaydı. Harda varam, xəyalı da yanımda. Hərlənəcək o sağımda, solumda. Sağalmaz yaramda, göz qapağımda. Geç tez, buna çarə edən olaydı. Əzizlərəm onun hər kəlməsin. Öz qəlbimdə dinləyərəm səsini. İşidərək könlümün naləsini. Uğurlunu sevindirən olaydı. Uğurlunu sevindirən olaydı. Sevindirən olaydı. Rəhmov, sizə sonsuz təşəkkürlərini bildirir. Sağlarımızı göndəririk biz də həbi mənə. Böyük sənətkarımızdır. Əminə xanımın da fanatıdır. Ümumiyyətcə, dünya televiziyasını çox sevir. Gözəl sənətkar, gözəl insan dostumuz. Öpürəm onu. Biz də salamlarımızı göndəririk. Həqiqətən də dəyərli sənətkarlarımıza, bizə baxanlara, bütün izləyənlərə. Mən hər birinizə dərin təşəkkürlərimi bildirəm. Çox sağ olun ki, gəldiniz. Bizimlə bərabər oldunuz. Qəmər xanım, çox sağ olun. Biz də çox sağ olun deyirik ki, gözəl günü bəxş etsin. Mən bu günə bilim, sanki bahar mənim üçün bu gün gəldi. Təşəkkür edirəm. Təşəkkür edirəm. Alim, çox sağ ol, əzim, var olasan. Mən bunu hər zaman, sən efirimdə olduğunu olmadığını söyləyirəm. Səninlə çalışmaq, işləmək mənim üçün çox xoşdur. Çox sevindiricidir, çünki səndən çox şeylər öyrənirəm. Həqiqətən də, çox istedadlı bir insansan. Sadəcə olaraq, biz rəhbərliyin göstərişləri var bizim qarşımızda qoyub. Sadəcə olaraq, biz kanalın bir əskərləri kimi əminiyyəm. Mən çalışırıq ki, o göstərişləri, o müddəaları öz əməli işimizlə tamaşaçıya çatdıraq. Təşəkkür edirəm, çox sağ olun. Qədim Rəyim, Allah sizə can sağlığı versin. Mən də doğrudan Aləm qardaşıma təşəkkür edirəm, çox sağ olsun. Mütəmadi məni səmiyyətdən ileri gəlir. Mən Aləmi çoxdan da tanıyıram. Gözəl insan, gözəl jurnalist, həqiqətən. Təmiz insandır, təmiz. Mən belə insanlara böyük qiymət verirəm. Belə insanlar çox azdır, həqiqətən. Allah qorusun. Belə insanların qədrini bilmək lazımdır. Rəhbərliyimə təşəkkür edirəm. Ramiz mənə təşəkkür edirəm ki, bax, dəstək olur bizə. Sizi kimi insanları efirə çağırmağa, sizin qayğınızı çəkməyə, sizin nazınıza dözməyə. Hər sənətkarın bir kaprizi var. Gərək ona dözəsən. Məsələn, mən 4 aydır mən dözürəm bunun kaprizinə. Bilirsiniz nəyə görə? Bizim əminlə ruhumuz yaxındır. Doğru da. Ramiz müəllimə də öz təşəkkürümüzü bildirir. Cavurdan da çox sağ olsun. Təşəkkür. Məsələn, bizi mütəmadi verilişə dəvət edirik. Sağ olun. Əminə xanım, sizə də öz təşəkkürünü bildirirəm. Var olun. Xoşdur mənim üçün. Həqiqətən, tamaşaçılara da öz təşəkkürümüzü, bütün kollektivə öz təşəkkürümüzü bildirir. Çox sağ olun. Qədir müəllim, tamaşaçılarımız bizə yazırlar ki, Qədir bizim uşaqlıq və gənclik illərimizin xatirəsidir. İndi oxuduğu mahnı da bir həyatdır. Tamaşaçı yazdı bax bunu, tamaşaçı fikriydi. Valla, SMS-ləri oxuyuram. Bütün SMS yazan tamaşaçılarımıza təşəkkürlərimi bildirəm. Bugünləri bir doğum günü olan şəxs də var. Bayaqdan ilə danışırıq, bax, Rais müəllimlə, Rais müəllimlə, Rais müəllimin qızının doğum günüdür bugünləri. Təbrik edirik. Öpürük, bağrımıza basırıq. Allah can sağlığı versin. Rais müəllim, xoş günlərini görəsiniz inşallah. 18 yaşı tamam olur. Gənc bir xanımdır. Nəzrin, öpürəm səni buradan, canım mənim. Hər kəs təbrik edir səni, bütün kollektivimiz və təbii ki, Rasim də başda olmaq şərtində. Ay canım. Rais müəllim mənim ilham mənbəyimdir. Mən adi pultda olanda, o içəri gələndə mən çox gözəl pozitiv notlara köklənirəm. Belə bu səbəbdəndir ki, çox tərbiyəli, əxlaqlı övladlar yetişdirir. Təbii ki.
Ona həqiqətən. Nəzrin, sənə xoş günlər arzu edirəm canım mənim. Ürəyində nə arzuların varsa, həyatını necə qurmaq istəyirsənsə, özünü hansı zirvələrdə necə görmək istəyirsənsə, bax elə mən də sənə onu arzu edirəm. Öpürəm bir daha xoşbəxt olasan. Çox sağ olun əzizlərim. Təşəkkür edirəm gəldiyinizə görə. Siz tamaşaçılara dərin təşəkkürlərimi bildirirəm ki, baxdınız, izlədiniz və vaxtınızı məhz bu sabahla, bu sabaha ayırdınız, bu sabahı izlədiniz. Çox sağ olun. Səhərli bizim də axşam bütün tamaşaçılara dərin təşəkkürlərimi bildirirəm. Sonda gəlir son məktub. Yazdığım son mektup şu an elimde, okuyup ağlıyorum her kelimede. Demek ki yalanmış aşkın sevginde, mutlu ol diyorsun sensiz olurum. Yazdığım son mektup şu an elimde, okuyup ağlıyorum her kelimede. Demek ki yalanmış aşkın sevginde, mutlu ol diyorsun sensiz olurum. Teselli artık neyi değiştirir ki, ahlille kavrimi bezdim bile ki. Ben zaten dünyada gün görmedim ki, son zerbeyi vurdum bu son mektubu. Severler böyle yanarmış, Tanrı'nın verdiği canı bulanırmış. Benim kaderimden ayrılmak varmış, her şeyi anladım bu son mektubla. Demek ki severler böyle yanarmış, Tanrı'nın verdiği canı bulanırmış. Benim kaderimden ayrılmak varmış, her şeyi anladım bu son mektubla. Teselli artık neyi değiştirir ki, halille kavrimi gazın bile ki. Ben zaten dünyada gün görmedim ki, son zerbeyi vurdum bu son mektubla.
satırına